Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Həmasın siyasi bürosunun rəhbəri İsmail Haniyə öldürülən zaman Tehranın şimalında veteranlar üçün nəzərdə tutulmuş xüsusi iqamətgahda olub. Oxu24.com xəbər verir ki, bu barədə İranın Fars agentliyi məlumat yayıb. Bildirilib ki, bina yerli vaxtla saat 02 radələrində havadan vurulub. Agentliyin məlumatına görə raket İrandan deyil, xarici dövlətin ərazisindən atılıb. Həmas lideri İsmail Haniyə İranın paytaxtı Tehran şəhərində öldürülüb. Oxu24.com xəbər verir ki, bu barədə İslam İnqilab Keşikçiləri Korpusu məlumat yayıb. Belə ki, bugün səhər saatlarında Həmas rəhbərinin Tehrandakı iqamətgahı raket atəşinə tutulub. Qeyd olunub ki, təkcə Haniyə deyil, onun mühafizəçilərindən də biri də öldürülüb. Hadisə ilə bağlı araşdırma aparılır. Hadisə ilə bağlı Həmas bəyanət yayaraq, Hərəkətin siyasi bürosunun rəhbəri İsmail Haniyənin İsrailin hücumu nəticəsində öldürüldüyünü bildirib. Xatırladaq ki, 13 iyul 2024-cü ildə İsrailin baş naziri Benyamin Netanyahu bütün Hamas rəhbərlərini hədələmişdi.